Şəmkirdə yaradılan aqropark daha bir yeniliyə imza atıb. Respublikada ilk dəfə olaraq kompleksin soyuducu kameralarında saxlanılan məhsullar sığortalanacaq. Yerli sahibkarların iştirakı ilə keçirilən təqdimat mərasimində sığortanın şərtləri barədə məlumat verilib. Tələb və təkliflər dinlənilib. Daha sonra aqroparkla sığorta şirkəti arasında saziş imzalanıb. Aqroparkda müasir tələblərə cavab verən ümumi tutumu 24 min ton olan 71 ədəd soyuducu kamera quraşdırılıb. Soyuducu depolarda meyvə və tərəvəzlərin növlərinə görə 25 gündən 270 günə də saxlanılması təmin olunur. İlk məhsul daxil olduqda laboratoriyada müayinə olunacaq. Məhsulun tərkibi müəyyən edildikdən sonra laboratoriyanın rəyinə uyğun olaraq məhsulun saxlanma müddəti müəyyən olunacaq və həmin saxlanma müddətinə uyğun olaraq da sığortalanma hadisəsi baş verəcəkdir. Sahibkarlar və fermerlər öz məhsullarını Şəmkir Aqroparka təhvil verdiyi andan Şəmkir Aqroparkın səhvi ucubatından məhsulların düzgün saxlanılmaması, saxlanma qaydalarına riayət edilməməsi, temperaturun düzgün verilməməsi və s. kimi hallarda məhsullara dəyən bütün ziyan və zərərlər şirkətimiz tərəfindən təminat altındadır.